həsrətlə gözlədim, gələn yar idi. Neyniyim dönüş çıxdı, baxmadı getdi. Yaman qaralmışdı, qara bulud tək. İldırım baxışı çaxmadı getdi. Görəsən günahım nə idi yanında? Bir sevgi həsrəti axdı qanımda. Bax, ruhu göylərin asimanında durub əllərimi sıxmadı, getdi. Hər məni görəndə üzü gülərdi, uzaqda olsa da dönüb gələrdi. Rahilə göz yaşını valla silərdi, sevən ürəyimə axmadı, getdi. Neyliyim, dönüş çıxdı, baxmadı ki.